Kemal bayrağı büçüldü ana, bu ciddi sonuncu gidişim olsun. Bağışla söz verdim, qayda bilmedim. Mən ölüm qoy təki vətən sağ olsun. Torpaq qeyretim, vətən namusum. Şehidin silinməz adı iz kimi. Mən də öz borcumu qaytardım ana, düşmənə dağ çektim mübariz kimi. Neçə igid tarixə qanla yazıldı. Dik saxla başını, üzün ağ olsun. Bu gündə bir neçə şehidimiz var. Sən yaşa Azərbaycan, başın sağ olsun. Sən yaşa Azərbaycan, başın sağ olsun. Kim deyir şəhidlər ölür? Yalandır. Şəhidlər torpağa yer can verir. Ellərdir yaralı idi Qarabağ. Şəhidlər qadilər ona qan verir. Tarix unutmayır qəhrəmanları. Bugün Qarabağda dastan yazıldı. Vətən torpağına göz dikənləri. Alnına əbədi damğa basıldı. Bilirik ki, şəhid ölmür. Ölməmsən yaşayırsan, sən əbədi ata yoldaş. Bala adı daşıyırsan, daşıyırsan bu vətənin. Hər daşın torpağını, daşıyırsan Qarabağın şuşalı bayrağını. Gözünün yaşını sev, bir daha ağlama. Şəhid anası, tökmə yanağına göz yaşlarını. Qəlbimi dağlama. Qəlbimi dağlama şəhid anası. Şəhidlər məsumdur, nurdur, zinətdir. Susmayan vicdandır, coşan qeyvətdir. Axı, ah şəhidlər cənnətdir. Onu yaxşı saxlama, onu yaxşı saxlama şəhid anası. Et məzalalı pildir, ocaqdır. Vətən torpağından yanan çıraqdır. Şəhidlər ölməyib, dili sağdır. Ağlama, ağlama şəhid anası. Döyüş başlayarkən vətən çağırdı. Hava qara buludlarla yağış yağırdı. Ailəmlə vidalaşıb getmək ağırdı. Getdi vətən uğrunda iki şəhidlər. Yeri çönüb bağında atamı gördüm. Arxamda sotun, anamı gördüm. Yatarsan yuxuda balamı gördüm. Görmədi balasını iki şəhidlər. Torpaq həzrətindən çox qocaldı. Düşməni məhv edib Qarabağı aldı. Şəhidlik zirvəsinə onlar uzaldı, uzaldı zirvərə igid şəhidlər. Allah bütün şəhidlərimizə rəhmət etsin. Mən fəxr edirəm ki, şəhidlərimizin qanı yerdə qalmadı. Azadlık odunda yanan oldunuz.